Üsİ müxbirimiz xəbər verir ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev MDB Dövlət Başçıları Şurasının Qazaxstan Respublikasının Akmola vilayətinin Burabay qəsəbəsində keçiriləcək iclasında iştirak etmək üçün oktyobrun 15-də bu ölkəyə işgüzar səfərə gəlib. Azərbaycanın və Qazaxstanın dövlət bayraqlarının dalğalandığı Kokşetau şəhərinin hava limanında prezident İlham Əliyevin şərəfinə fəxri qaroal dəstəsi düzülmüşdür. Dövlətimizin başçını yüksək vəzifəli dövlət və hökumət nümayəndələri qarşıladılar.